Elmar'ı kim öldürdü? Bunlar öldürdü de. Kim öldürdü de Elmar'ı da? Kim öldürdü? Mozambik'in Hansat dairesi gelip kürelemedi ki onun kapısının ağzında. Elmar'ı bunlar öldürdü kapısının ağzında. Elmar Hüseynov'un öldürülmesi meselesi mənə bir təxminən bir ay əvvəl detallar mənə məlum oldu. İlham Əliyev 2005-ci ildə Milli Təhlükəsizlik Nazirliyinin binasının bir tədbirində iştirak edir və orada olan generallar, keçmiş Eldar Mahmudov, indiki DTX rəisi Əli Nağıyev, Akif Çovdorov və bir neçə yüksək rütbəli Milli Təhlükəsizlik əməkdaşları. O zaman İlham Əliyev öz aralarında sadəcə belə bir ifadə işlədi. Yəni orada olan məlumatdır, orada olan iştirakçılardan birinin sızdırılmış məlumatdır. Bunu susturan olmayacaq. Elmar Hüseynovu çəkir, Elmar bunu susturan olmayacaq deyib sadəcə oturur masaya, sonra başqa söhbətlərə keçirlər. Yəni sadəcə onun sifarişi belə gəlibdir. Ondan sonra Akif Çovdarov, məlumat belə verilir ki, Akif Çovdarov bu İlham Əliyevin bu replikasını, dediyi sözü belə anlayıb ki, bunu öldürmək lazımdır. Bunu öldürmək lazımdır və öz başına MTN təbii ki, Eldar Mahmudova məruzə edərək bu planı qururlar və baxmayaraq ki, Elmar Hüseynovun evi Qaraqarayev 39 ya 40 ünvanındadır. Arası 300 metr arası. O vaxt MTN-in Nizami rayonunun MTN-i 300 metr arası var idi. Və baxmayaraq ki, günlərdir, həftələrdir Elmar Hüseynov izlənilirdi həm MTN əməkdaşları tərəfindən, evinin yaxınlığında post qurulub o izlənilirdi. Buna baxmayaraq ölümündən 1-2 gün öncə məlumat verilir ki, MTN-nə, Nizami rayonu MTN-nə məlumat gəlir və o vaxtı MTN-in də Nizami rayonu üzrə koordinatoru hazırki DTX rəisi Əli Nağıyevin qardaşı Vəli Nağıyev idi. Ki izləmə dayandırılsın və uzaqlar post orada polis xüsusilə polislər oradan uzaqlaşdırılır. Polisdən uzaqlaşdırılır və ondan sonra da evinin qarşısında güllələnir. Bir daha altını çizərək vurğulayıram ki, necə ola bilər ki, MTN 300 metrlik məsafədə yerləşən Elmar Hüseynovun evi ilə MTN arasında 300 metr məsafə idi. Və daimi izlənilirdi o. Belə olan halda necə öldürüldü? Yəni mən təhkik etdim bu proses Anladım. baş verib, tapşırıq necə baş veribdi. Bu çox dəqiq və sızdırılmış bir məlumatdır. İlham Əliyevin görüşü əsnasında MTN işçiləri ilə onların binasında sadəcə bir replikasından Akif Çovdarovun götürdüyü. Və ondan sonra da gördünüz də Akif Çovdarov başqa məsələlərlə bağlı həbs olunur və sonra da rahatçılıqla çıxır. Çünki bunu bu adamın iştirak etdiyi və haralardasa da qeydiyyatını apardığı, qeyd etdiyi çox böyük cinayətlər var ki, bu yəni ölkənin lap birinci şəxsinə kimi gedib çıxır ki, bu təkcə öldürülməklə deyək ki, öldürüb Akif Çovdarovu qurtara bilərdi. Necə ki, başqa MTN-çilər müəmmalı şəkildə həbsdə öldü. Yəni bunu da gördük biz. Amma bu öldü, rahat çıxdı, sonra da Rumkanı belə mən gücliyəm. Mənə kimsə bata bilməz. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.